Oktyabrın 8'i adasa saat 16.30, 16.40 radelerinde Ermenilerin attığı kasetli bombanın təsirindən bir neçə yoldaşıyla beraber şehit olmuştu. Bir xatirəyə çevrildi Bindioğlu. Özü də şirin bir xatirəyə. Deyir ki, 1991-ci il avqust ayının 25-də dünyaya gəlişi ilə sevindirmişdi məni. 29 il yaşadım oğullu sevincimi. Onun doğum günün biz cənnətdə qeyd edirik, yəni onsuz qeyd edirik. Cəngavar idi, çox cəsur idi. Qoyulub onun evladı. Qormurdu, heç nə. Atası danışır ki, Hüseyin hərbi xidmətdən sonra müddətdən artıq qulluq etmək üçün ərzə ilə müraciət edərək hərbiçi kimi fəaliyyətə başlayır. 2020-ci il sentyabr ayının 27-sində başlanan 2-ci Qarabağ müharibəsində o da hərbiçi olaraq müharibəyə qoşulur. Deyirdi, hər şey yaxşıdır, narahat olma, hər şey yaxşıdır, bizə narahat. Demirdi, hərbisirdi, demirdi. Ata öz oğlunu sonuncu dəfə oktyabrın 6-sında bağrına basır. Elə bu görüş də onların sonuncu görüşü olur. İş ayı işləyirdi. Müharibə başladı. Özü də yenə də xəstə idi, ayaqlarında infeksiyası var idi. Nə qədər elədik ki, onu hospitalda yatsın. Amma dedi ki, yox, mən bu yoldan çəkinən deyiləm. Hüseyn ata-anası ilə vidalaşandan sonra ömürgün yoldaşına zəng edir. Baxırıncı danışığımızda dedi ki, biz irəli gedirik. Mənə zəng çatmasa narahat olmayın. Mən onda dedim ki, yəni özünü qoru, uşaqların xətirinə, bizim xətirimizə. Dedi qismət. Bəlkə də Hüseynin ürəyinə damıbmış ki, bu onun ailəsi və doğmaları ilə son görüşüdür. Atasına başqa telefondan mesaj gəldi ki, burada set tutmur, sağ salamatdan, yaxşı yox. Elə onun 15 dəqiqə sonra kasetli bomba düşübdü. Qeyd edək ki, Hüseyn Quliyev Cəbrayıl rayonunun Daşkəsən dağı istiqamətində gedən döyüşlərdə şəhid olub. İndi şəhidimizin vaxtı ilə yaşadığı Beyləqan rayonunun Ölənqala qəsəbəsində Hüseynin təhsil aldığı məktəbin həyətində onun adını daşıyan bulaq inşa olunub. Allah rəhmət eləsin. Emin Babayev, Şamadı Gözəlov, Nərgiz Elmanqızı, Space Xəbər, Beyləqan.